Yəqin sən də bu yoldaşların səsini eşitmək istəyirsən. Ona görə bəri başdan verim, sonra qızları ötürəcək. Ay, nazı, salam görüşürüz. Mən sizə çox danışmışam, danışmışam. Çox danışmışam, danışmışam. Yəni, sizə çox danışmışam. Yəni, sizə çox danışmışam. Niyə vermişsin? Tanıdın mı? Allah rəhmət eləsin. Tanıdın mı? Onun şərəfini. Kəndçi dəndən. Və mən bu sağlığı bütün nəvələrin sağlığına işləyirsiniz. Ümumiyyətlə, sual verəndə deyirlər ki, nəvə nə deməkdir? Nəvə... Görün, məlumə nə deyəcək? Bonusu idi, yox, yox. İkinci kuma səhərdir. İkinci evlatların valideynlərə verdiyi əziyyət var. Bəli. O intiqamı alır nəvələr onlardan. Qısasını alır. O sovetin... Yaşayışını görən insanlardan soruşanda deyir, 13-cü əmək haqqıdır, nədir? Hə, elə, o deyil, də mənim deyil. Premiya. İndiki bu onlayn sistemlə işləyən nəsil üçün deyirlər ki, bonusdur, 3 aydan bir, 5 aydan bir. Mən öz fikrimi deyirəm, mən elə başa düşürəm ki, nəvə elə bir gözəl şeydir ki, nəvənin bir məntiqli mənası var. Biz öz evlatlarımızı onlara əmanət edirik. Yəni, nəvələr elə bir gözəl varlıqdır, elə gözəl varlıqdırlar ki, biz öz evlatlarımızı sanki həyatdan köçük yerində onlara etibar edib gedirik. Yəni, nəvələrin gözəlliyi, nəvələrin məntiqliyi bundadır. Mən bütün nəvələrin sağlığını içirəm. Allah hamısına ömür versin, insan sağlığı versin. Və bu sağlıqlar sizə var. Və onlar sağ olunca siz də nəvələrin sağ olacaq. Bütün nəvələrin sağlığı olsun. Sağ olun. Sağ olun. Burdakılar da hamı sürəyə sənin istədi, ona görə zəng elədi. Demə, mən qoymayam. İnşallah gələn dəfə... Danışandı, yığışandı, bir də sən də burada olarsan inşallah. İndi verim, tanış bir-bir. Gör, burada bir kəndçi bir oğlan var, ondan danışıyor, tanıyırsan. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Heç bu var, sağ ol. Sağ ol, uşaqlar, evin eşiyin, nə təhsən? Koronadan da Allah şəfa versin də, yəqin yaxşı olun, səsin yaxşı gəlir. Yaxşı olun. Çox sağ olun. Belə də yaxşı olun. Qoca, bu yaxın qoyun, qoca olsun üçün. Hə, də yığılmışdır. Yaxşıların yığılmışdır. İndi qızları təqdə göstərir. Bunlar da danışmaz. Bir yaxşı olun.
Şaşır yoktu, sesi gelecek hiç olmaz, danışıyorum. Sen WhatsApp mı? WhatsApp mı ya da bu, sen görüntülü ya. Yok, ses geldi, sesi. Yavşıyam, yavşıyam. Kırkıldı senle, ben bir defa da gördüm. Öyle duymuyor. Düz kırkıldı. Yavşıyam, ne var ise, ne dersen, evlatların bayramı mübarek olsun. Ailenle beraber hemşe teze teze bayramlarda o güne. Neve netice toyunu eline. He, arzuların yerine yetsin. Canım sağ olsun. Sağ ol. Canın sağ olsun. He, işin, çocuk balaların yakşıdı mı, okuduksa mı? Yakşıdı, çok sağ ol Medet Mellim. Olsun, olsun. Ne ve netice? Dillerin sesi yerinde kalmıyor. Ben dolanmadım. Bayağı dolanmadım, bir ses kalmadı. Öleceksin. Allah canını sağ eylesin. İşini ona verilesin. Arzuların yerine gitsin. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Bunu da bizim bu samimiyetin dostumu sağladı. Var mı canım? Ben bizim de danıştılar. O kızlar danıştılar ki danıştılar. Dünkü məclisimiz də səbəbkarı Mehdidir. Doğrudan da Mehdi sinəsini qabağa verir.
bu məclisi təşkil eləməsə, bu məclis olmaya da bilərdi. Ona görə də mən birinci növbədə Meksan təşəkkür edirəm ki, belə məclisi təşkil elədi. Bizi 40 il Yani